Rusiyanın sörf üzrə Olimpiya komandasının Kuril adalarındakı məşqləri Yaponiyanı qəzəbləndirib. Telegraph.com xəbər verir ki, bu barədə News Japan nəşrinin məqaləsində bildirilib. Məqalə müəllifinə görə Rus idmançılarının Kurilə gəlməsi Rusiyanın bu ərazilərə nəzarətini gücləndirməsinin nümayişidir. Yaponlar sörfçülərin adalardakı məşq düşərgəsində tənqid edərək Rusların Tokyo Olimpiyadasında iştirakına qadağa qoyulmasını istəyiblər. Bu Yaponiya ərazilərinə qanunsuz girişdir. Bu səbəbdən Rusiya komandası Olimpiyadaya buraxılmamalıdır. Bu idmançılar Yaponiyaya gəldikdə həbs olmalıdırlar. Ümumiyyətlə ərazi problemini sülh yolu ilə həll etmək cəhdlərindən imtina edilməli və buna adekvat cavab verməliyik. Yaponiyanın maraqları nəzərə alınmalıdır. Qeyd edək ki, 2-ci dünya müharibəsindən sonra Moskva və Tokyo arasındakı sülh müqaviləsinin imzalanması mümkün olmayıb. Bunun səbəbi Kurilin cənub hissəsi Iturup, Kunashir, Shikotan adaları və Hamobay adalar qrupu üzərində həll edilməmiş ərazi mübadiləsi idi. Yaponiya tərəfi Rusiyanın cənubi Kuril üzərindəki suverenliyini tanımır.